Bismillah, assalamu alaykum və rahmetullah. Quran və namazı anlamaq üçün 3 üç dəqiqəlik ərəb dili dərsləri. Dərs 30A. Bu dərslə biz Quranda 29400 dəfə təkrarlanan 125 söz və eyni zamanda namazdan sonra edəcəyimiz çox vacib bir duanı öyrənəcəyik. Muaz bin Cəbəl radiyallahu anhu nəql edir ki, Rasulullah sallallahu alayhi və sallam mənim əlimi tutaraq belə demişdi: "Ey Muaz, Allahı andolsun ki mən səni sevirəm." Və sənə hər namazın sonunda bu duanı heç vaxt tərk etməməyi tövsiyə edirəm. Allahumma inni ala zikrika ve şükrika ve husni ibadatik. Allahum sənə zikr etmək, sənə şükr etmək və sənə gözəlcə qulluq etməkdə mənə yardım et. Gəlin Rasulullah sallallahu alayhi və salləmin bu duanın önəmini necə vurğuladığına baxaq. O ilk olaraq Muazın əlini tutaraq ona vallahi mən səni sevirəm deyə xitab etmişdir. Daha sonra isə sənə tövsiyə edirəm ki, bu duanı etməyi heç vaxt unutma demişdir. Allahumma ey Allahım. E'inni iki sözdür. E'in kömək et. Ni mənə deməkdir. E'inni mənə kömək et. Ala zikrika sənə zikr etməkdə. Zikr anmaq, zikr etmək, zikrika səni anmaq, zikr etmək deməkdir. Ve şukrika və sənə şükr etməkdə. Yəni mənə sənə şükr etməkdə kömək et. Ve husni ibadatik. İbadatik sənə ibadət etmək. Husni ibadatik isə Gözəlcə ibadət etmək və ya ən yaxşı şəkildə ibadət etmək anlamına gəlir. Və husnü ibadətik və sənə ən yaxşı şəkildə ibadət etmək. Bəli, bu möhtəşəm duanı hər namazdan sonra səmimi şəkildə, ictihlasla, qəlbdən etməliyik. Ey Rəbbim, mən bu namazı qıldım, amma bilirəm ki, yenə də sənə yaraşan şəkildə ibadət edə bilmədim. Mənə bir sonrakı namazımı ən gözəl şəkildə əda etməkdə kömək et. Ey Allahım, sənə ibadət etmək imkanını mənə bəxş etdiyin üçün sənə təşəkkür edirəm. Və ən vacibi ey Rabbim, hər namazdan sonra məşğul olduğum zamanlarda, evdə, işdə, yolda da səni yada salmaqda, səni zikr etməkdə mənə kömək et. Mənə həyatım boyu sənə dolu dolu ibadət etmək üçün yardım et. Husni ibadatik ən gözəl və ən yaxşı şəkildə ibadət etməkdir. Allah Taala bizi hansımızın daha gözəl əməl işləyəcəyimizi sınamaq üçün yaratdığını bildirir. Eyyukum ahsanu amela? Gördüyünüz kimi Rasulullah sallallahu alayhi ve sellem isə bizə Allahı ən gözəl şəkildə ibadət etmək üçün ona necə dua etmək lazım olduğunu da öyrətmişdir. Bu dərslik bu qədər. Ərəb dilini bu şəkildə öyrənmək istəyirsinizsə, bə yenə kanalına abunə olmağı unutmayın. Vəsəlamu aleykum.